The aftermath of the attack which happened last night here. Ukraynanın paytaxtı Kiyev şəhəri ötən gecə bir neçə saat raket atəşinə məruz qalıb. Hadisənin şahidi olan əcnəbi jurnalistlərin dediyinə görə, Kiyevin Podolski rayonunda yaşayış və ticaret mərkəzləri dağıdılıb. Əhali rayonu kütləvi şəkildə tərk edərək Qərbi Ukraynaya çəkilməkdədir. Dağıdılmış ərazilərin görüntülərini sizlərə olduğu kimi təqdim edirik. Kiyev just 15 minutes away from the center. This is totally insane.